Embavut moda dünyasını takdim eder. Moda sizin için ne demek? Moda səliqəli, düzgün, mədəni giyinmək, gözəl geyin, gözəl görünüş, gözəl yeriş. Bir yaşam tarzı, yaşam biçimi demektir. Herkesin kendine uyum göstereceği şeyleri giymesi demektir. Bugünkü mövzumuz modadır. Moda herkes için fərqlanlaşılır. Kimisi için iş, kimisi için zəruridir. Kimisi bunu sadece marağı için edir, kimisi için ise heç bir marağı yoktur. Bəs görəsən, moda Azərbaycan xalqı için ne demektir? Onlar modelə maraqlanırlar mı? Bu il nə modadır? Nədir dəbdə? Dəbdə? Nə bilim? Yaşım o yaşdır. Moda yaşla bağlıdır. Nə bilim? Şəxslər var ki, məsəl üçün, sezon dəbi qırmızıdırsa, bütün qarderobunu mütləq qırmızı edir. Bəs bu, nə dərəcədə doğrudur? Kilolu xanımlarımız var, geyinirlər, çox qısa donlar geyinirlər, şəhərdə gəzirlər, doğrudan da ilginc görüntülər çıxır. Yəni, uzaqdan baxan bir insan, mütəxəssis olmasa da, baxan insan deyir ki, doğrudan da yaraşmır. Amma o xanım sırf dəbdədir deyə geyinir. Yəni, mənim məsləhətim budur ki, yaraşan geyinsin, yaraşmayan insan sırf moddur deyə geyinməsin. Hündür qızlarda paltarlar daha gözəl durur. Və gödək boylu qadınlarda özünə məxsus paltarlar var. Yəni, onlar elə paltarlar geyinməlidir ki, onların bu defektlərin aradan gözə çarpacaq dərəcədə verməsin. Ancaq bizim qızlarımız, yəni xanımlarımız yenə də dəbdə olan, tutaq ki, nə isə bir geniş paltardımı, yoxsa daşqaşla bəzənmiş paltardır, bunun üzərində dururlar. İstəyirəm elə paltar geyim ki, adamların zövqünü oxşasın. Elə paltar geyim ki, özümə yaxşı yaraşsın. Kartof soğan satmaq da bizim modamız. Biz başqa moda görmürük, valla, bundan başqa. Ancaq zəhmət keş, əl qabar, zülümlə qazanıb günün qabağında ancaq yeyim. Dırnaqlarınıza laq qoymuşsunuz, moda ilə, dəblə qoymuşsunuz, yoxsa necə? Yox, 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 dırnağıma laq qoyduğuma baxma. Elə belə qoymuşam, de laqda qoymuşam, dur qoydu. İnsanın daxili aləmi nə əks etdirir? Çoxları moda ardınca qaçanda bunu unudur və ortaya çox bayağı görüntülər çıxır. Əgər xanımlarımız dəbdə olan paltarlarının arxasıcan gedirsə, dəbdə olan paltarları alırsa, qarderobuna yerləşdirirsə və ya bu paltarla, bu geyimlər o xanımlara yaraşmırsa, buna üstünlük verməsinlər, bunları almasınlar. Çünki ortaya sonuçda bərbat görüntülər çıxır. Dəbin dalınca qaçırlar. Ancaq onlara yaraşdı, yaraşmadı, bu onları bir o qədər narahat eləmir. Və o paltarları da qeyib gedirlər. Yəni, bircə gəlinliklər yox, ziyafət paltarları da elədir. Bu il nə rənglərdə edir? Yaxşı rənglərdəndir. Yaxşı. Qırmızıdır, göydür, yaşıldır, hər rəngdəndir. Yaxşı. Siz əməli başlı moda ilə maraqlanırsınız? Yox, ağrıqam, istəmirik. Moda ilə maraqlanam, imkanım yoxdur moda olmağa mənim. Nə var onu qeyindim köylə? Amma belə maraqlanırsınız. Bu il nə rənglərdədir? Bu il ağ, qırmızı, çəhrayı, yaşıl və s. Haradan bilirsiniz? Niyə mənim zövqüm var ki? Mən zövqüzü qadın deyirəm ki. Kişilər arasında apardığımız sorğuda isə daha maraqlı məqamlar üzə çıxdı. Belə ki, onlar moda ilə maraqlanmamalarını iki səbəb göstərirlər. Biri pulsuzluq, digəri isə bunu Azərbaycan kişisinə yaraşmadığını adlandırırlar. Azərbaycan kişisi modana maraqlanamaz. Belə dükanlar var ki, dəbdə olan paltarlar var, onları baha satır. Mənim imkan maaşım çatmır onu almağa, amma hələ dolu, arı dolu alınam. Cibdə ona uyğun bir şey olsun da, yəni olmasa mümkün deyil axı. Cibə uyğun olaraq, bəli. Büdcədən asılıb, bəli. Büdcə varsa moda da var? Bəli. Unutmayaq ki, moda bir yöndür, hansı ki bizə seçim hüququ verir. Moda ilə nə qədər maraqlansaq da özümüz olaraq qalmalıyıq. Dəblə ayaqlaşsaq da, ayaqlaşmasaq da hər şeyin bir həddi var və hər şey həddində gözəldir. Embavut moda dünyasını təqdim etdi.